Ermənilərin cəbhə xəttində törətdiyi təxribatlara adekvat cavab veriləcək. Milli Məclis sədrinin müavini Bahar Muradova CBC-yə eksklüziv müsahibəsində son günlər cəbhədə gərginləşən vəziyyətə münasibət açıqlayarkən belə deyib, bildirib ki, Azərbaycanın Müdafiə Nazirliyinin ermənilərin növbəti təxribatının vəziyyəti gərginləşdirəcəyini bəyan etməsi səbəbsiz deyil. Ərazimiz işğal olunub, 1 milyondan artıq qaçqınımız var. Ermənistan qoşunları 25 ilə yaxındır ki, Azərbaycan ərazisində at oynadırlar. Hərbi necə deyirlər, təlimlər keçirlər. Ermənistan ordusundan söhbət gedir. Hərbi təlimini Ağdam ərazisində keçirir, Şuşa ərazisində, digər işğal olmuş ərazilərdə keçirir. Ermənistanda hərbi çağırışla orduya çağırılmış əsgərlər Qarabağ ərazisində, Azərbaycanın işğal olmuş ərazisində hərbi xidmət keçir. Azərbaycanın cavabı necə olmalıdır? Mütləq belə olmalıdır. Və bir də nəzərə alsaq ki, atəşkəsə əməl etmək barədə aprel döyüşlərindən sonra əldə olunan razılığı pozan da eləyir Ermənistanda bu müddət ərzində və ardıcıl şəkildə pozduqca da cavabını mütləq almalıdır və biz əgər aprel döyüşləri zamanı Ermənistanın layiqli cavabını verdiksə və daha artıq vermək imkanlarımızı sülh danışığı naminə arxa plana keçirdiksə bu demək deyil ki, biz daim onların hərəkətlərinə düzümlü yanaşmalıyıq. Ona görə hesab edirəm, Müdafiə Nazirliyi çox doğru olaraq belə bir bəyanatı səsləndiribdir və əgər növbəti dəfə Ermənistan tərəfi belə bir hərəkət edəcəksə, adekvat tədbirlər özü də qat-qat artıq və qat-qat ağır təsir göstərə biləcək tədbirlər mütləq görülməlidir.